Balakən rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri uğurlu əməliyyat tədbirləri nəticəsində narkotik maddələrin qanunsuz dövriyyəsi, eləcə də kultivasiyası ilə məşğul olmağı da şübhəli bilinən rayon sakini saxlanılıb. Hal şahidlərinin iştirakı ilə 37 yaşlı Seymur Quliyev yaşadığı evin həyətyanı sahəsinə keçirilən baxış zamanı oradan xüsusi agrotexniki qaydada qulluq edilərək yetişdirilmiş yaş çəkisi 6 kilograma yaxın təşkil edən hündürlüyü 26-90 cm olan 95 ədəd çətənək olub. Yaşadığı evdən isə ümumi çəkisi 540 gram olan qurudulmuş marihuana, 5 gram həşiş, həmçinin 27 min ABŞ doları, 1 ədəd ov tüfəngi, 1 ədəd tir tüfəngi, çoxlu sayda patronlar və narkotik maddə hazırlamaq üçün istifadə olunan xüsusi qurğu aşkar edilərək götürülüb. Dindirilmə zamanı Seymur Quliyev cinayət əməlini etiraf edib. 2014-cü ildə avtoqaza keçirəndən sonra marihuana istifadə etməyə başladım. Bu ildə həyatımdə özümü istifadə etmək üçün 95 ədəd əkmişdim. Polis əməkdaşları gəldilər, aşkarladılar və qurudulmuş halda olanda bir miqdar var idi, onu da aşkarlayıb götürdülər. Elədiyim əmələ görə çox peşmanam. Gənclərə, bunu istifadə edənlərə tövsiyəm odur ki, əkməsinlər, istifadə edənməsinlər, çəkməsinlər. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət işi başlanılıb, həmin şəxsin başqa cinayət hadisələrində iştirak edib etməməsi araşdırılır. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Balakən.